Soru şu bular ki, oruç tutanın namahreme bakması orucu batil eder. Azizlerim, oruç tutanın namahreme bakması orucu batil etmez. Ama orucun sevabını azaldır. Oruç tutanın qeybət eləməsi, oruç tutanın söz söyləməsi, oruç tutanın haram musiqilərə qulaq asması, bunlar orucu batil etməz, amma orucun savabını azal edir. Çünki həqiqi oruc o orucdur ki, insanın dili də oruc olar, insanın gözü də oruc olar, insanın qulağı da oruc olar, yəni insanın bədən üzvləri də oruc olar. Yəni bu işlər insanın orucunun savabını azaldar, amma orucu batil etməz.